Prezident İlham Əliyevin müvafiq tapşırıqlarına əsasən, Azərşıq Açıq Səhmdar Cəmiyyəti bölgələrdə yenidən qurma işlərini davam etdirir. Köhnə, sovet dövründən qalma elektrik şəbəkələri tamamilə müasir standartlara uyğun şəkildə yeniləri ilə əvəzlənir. Azərşıq Açıq Səhmdar Cəmiyyətinin yenidən qurma işləri apardığı və xüsusi diqqət ayırdığı rayonlardan biri də Gədəbəydir. Gədəbəyin 350 abonenti olan Xarxar kəndində sakinlərin dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təmin üçün işlərə başlanılıb. Artıq kəndə çəkiləcək 0,4 kilovatlıq yeni kabel xəttini daşımaq üçün 350 dayaq basdırılıb. Əlavə, 250 kilovatlıq transformator quraşdırılacaq və sayğaclar yeniləri ilə əvəz ediləcək. Kənd sakinləri görülən işlərdən razılıqlarını bildirirlər. Xarxar kəndi adından prezidentimizə və birinci vitya prezidentimiz Mehriban Əliyevəyə dərin təşəkkür edirik. İşığın olması kəndimiz üçün ən vacib məsələlərdən biridir. Hal-hazırda işığımız, stolpalar yenilənir. Hamısı da gözəl olacaq, yeni transformatorlar quraşdırılacaq, hər birindən razıyıq. İşıqlarımızın yenilənməsi üçün dirəklər töküldü. Hal-hazırda kabelləşmədə gedəcəkdir, yaxın müddətlərdə prezidentimizdən çox razıyıq. Allah onun ömrünü uzun eləsin, başımızın üstündən onu əksik eləməsin. Azərşıq Açıq Səhmdar Cəmiyyəti paralel olaraq Gədəbəyin Arusu və Əlinağlar kəndində də işləri davam etdirir. Ümumilikdə bütün regionlarda görünən yenidən qurma işləri 100-dən artıq kəndi əhatə edir.